Salam. Ümumi tarix 8-ci dərsimizlə davam edirik. Bu gün qeyd elədiyimiz kimi İngiltərə, Fransa və Almaniyadan danışacağıq. İndiyəki qədər dərslərdə biz İngiltərənin 16-cı əsrə qədər olan hissəsini müzakirə etmişdik. Başlayıq İngiltərə 16-cı əsrdən. Məlum olduğu kimi İngiltərə 16-cı əsrdə feodal aqrar ölkəsi idi, amma burada kapitalist münasibətləri formalaşmağa başlayırdı. İlk öncə kapitalizmlə feodalizm arasındakı fərqi qısaca deyəcək olsaq, feodal münasibətlərində daha çox feodal, yəni pay torpağı olan və həmin pay torpağında yaşayan kəndli olur. Kapitalist münasibətlərdə isə kapitalı, yəni əlində pulu olan və həmin pulla deyək, müəyyən insanları işlədib daha yeni pul qazanan şəxslər başa düşürük. Misal üçün, tutaq ki, belə deyək, feodalizmdə bir şəxs hərbçidir, müəyyən ərazini gedib işğal elədilər və işğal elədikləri üçün, tutaq ki, işğal elədikləri üçün onlara maaş əvəzində və yaxud da xidmət əvəzində pul yerinə torpaq verilirdi. O həmin şəxslər həmin torpağı icarə və ya vergi qarşılığında kəndlilərə verirdilər və kəndlilər də onlara illik və müəyyən olmuş qədər vergi ödəyirdilər. Kapitalist münasibətlərində isə biraz fərqli olur. Kapitalist münasibətlərində, məsəl üçün deyək, artıq yavaş-yavaş fabrik, zavod və ya da ki, müəyyən xidmət sahələri də buna aiddir. Burada, yəni işin keyfiyyətinə görə işləyənlər işlərinin qarşılığında maaş almağa başlayırlar. Məsəl üçün, ta ki, fəhlədir və yaxud da ki, məsələn, zavodda işləyən hansı bir şəxsdir, neçə saat işləsə ona görə maaş alır və beləliklə öz əməyində daha çox maraqlı olurdular. Yadda saxlayırıq ki, 15-ci əsrin sonlarından artıq İngiltərədə kəndlərdə yüksəliş inkişaf eləməyə başlayır, yəni kəndlərin yüksək inkişafı və artıq 16-cı əsrə qədərki dövrdə belə bir söz var, deyir ki, çəpərləmələr, artıq qoyunculuğun inkişafı, əkin sahələrinin otlaqlara çevrilməsi, hətta belə bir cümlə var, deyirlər ki, demək ki, qoyunlar insanları yedi. Belə bir də telefona səs salaq. Qoyunlar insanları yedi ifadəsi var. Çünki çox əkin sahələri tutulduğu üçün həmin şəxslər şəhərlərə axın edirdilər və beləliklə şəhərdə artıq potensial fəhlə təbəqəsinin formalaşmasına gətirib çıxardırdı. İki məsələ var. Bir var sənaye çevrilişi, bir də var aqrar çevrilişi. Aqrar çevrilişi yəni kənd təsərrüfatı ilə bağlı olandı. Bunu xüsusən yadda saxlayaq. Demək ki, 8-ci Henrikh ilə bağlı bir neçə məsələni deyəcəm. 7-ci Henrikh ilə bağlı nə bilirik? Belə bir sual verim. Sonra 8-ci Henrikh-ə keçək. Deyir ki, Tudorlar sülaləsindən idi o və 8-ci Henrikh-in dövründə Anglikan kilsəsi rəsmi dövlət kilsəsi elan edildi. Bax, bu suallarda işlənir xüsusən. Digər onun elədiyi ikinci məsələ isə mütləq monarxiyanın demək ki, İnc fəaliyyətinin güclənməsi və xüsusən deyirik ki, parlamentdə fəaliyyətin davam etdirirdi. Yəni ki, orada silikli nümayəndəlik hökumət kimi davam etdirirdi. Bundan çox sual düşməsə də, amma xüsusən Anglikan kilsəsinin dövlət kilsəsi olması məsələsi suallarda düşür. Yəni bunu xüsusən bilək. Daha sonra birinci Yelizaveta var ki, onun dövrü Qızıl Əsr hesab olunur. Ümumiyyətlə, Qızıl Əsr İngiltərə mütləqiyyətinin. Onun dövrü proteksionist siyasi. Protect sözü İngiliscədən müdafiə eləmək, yəni ki, qorumaq mənasına gəlir və yəni xarici malların ölkəyə gətirməsinə yüksək vergi qoyursan və sənin öz ölkəndə istehsal olunan məhsullar satışına imkan yaranmış olur. Bax, belə bir məsələ. Yadda saxlayır ki, birinci Yelizaveta sonuncu Tudor ailəsi nümayəndəsidir və onun dövründə bir neçə önəmli hadisə var. Onlardan birisi, yadda saxlayırıq ki, 1587-1588-ci illərdə məğlub edilməz İspan donanması var idi, Armada adlanırdı. Onun məğlub edilməsidir. Bax, bunu xüsusən yadda saxlayaq. 1588-ci ildə olub və bu La-Manş döyüşü kimi də mənbələrdə işlənilir, yəni bu döyüşün adı. Yadda saxlayırıq ki, daha sonra Yelizavetanın övladı olmadığı üçün Şotland kralı, yəni Stuartlar sülaləsindən 6-cı Yakov onun varisi elan edilir və beləliklə sülalə dəyişikliyi başlayır. Yəni Tudorlar sülaləsi demişdik ki, 100 illik müharibə başa çatandan sonra İngiltərədə 30 illik bir müharibə olmuşdu. Neçənci illər idi 30 illik müharibə? 30 illik müharibənin nəticəsində
hakimiyyətə gəlmişdilər və 1603-ə qədər ölkəni idarə etmişdilər. Yadda saxlayırıq ki, 1603-cü ildən 1-ci Yakov, demək ki, o mütləqiyyət tərəfdarı idi. Yəni istəyirdi ki, hökm, yəni kralın mütləq hakimiyyəti olsun, heç kəsə hesab verməsin, heç kəsin qarşısında cavabdehlik daşımasın. Yadda saxlayın ki, 1-ci Karl, yəni Yakovun oğlu 1-ci Karl da atası kimi demək ki, o siyasət davam elətdirirdi. Demək ki, hökumət, yəni parlament, demək ki, kralın vergilərlə bağlı, ümumiyyətlə məhkəmənin qərarı olmadan qanunsuz həbslər yerinə yetirdiyi üçün nədir? Hüquq haqqında petisiya belə bir yəni ki, deyək, müraciət ünvanladı. Yəni bütün bunlar nəyi göstərirdi? Yəni parlament kralın fəaliyyətindən narazı idi. Yəni ki, 1-ci Karlın siyasətindən narazı idi və buna görə də 1-ci Karl nə edəcək? Təbii ki, parlamenti qovacaq. Yəni deyək, siz məndən narazısınızsa, mən sizdən çoxdan narazıyam və beləliklə parlament qovulmuş olacaq, yadda saxlayırıq və demək ki, dedi ki, mən artıq özüm ölkəni idarə edə bilərəm, sizə ehtiyac yoxdur və parlamenti qovdu. Demək, 1-ci Karlın dövrü ilə bağlı hansı sual ola bilər? Parlamenti qovması və yaxud da ki, deyəcəkdincə, mütləq hakimiyyətin tərəfdarı olması, bu şəkildə suallar düşə bilər. Həmin dövrdə yad saxlayırıq ki, yepiskop müharibələr var. Yepiskop müharibələri demək ki, Şotlandiya ilə İngiltərə sonra dini siyasi müharibələr hesab olunurdu. Yəni dini siyasətlə, yəni ki, o ərazilərdə Anglikan kilsəsi və yaxud da ki, Katolik kilsəsi, yəni bu kilsə məsələ hakimiyyət uğrunda gedən müharibələr idi. Demək ki, burada məğlub olduğu üçün, yəni birinci Karl yenidən parlamentə ehtiyac duyacaq. Yəni yadda saxlayın ki, parlamentə ehtiyac duymaq o deməkdir ki, vergini artırmaq və ya da ki, öz hakimiyyətini gücləndirmək üçün əhalinin təbəqələrindən, silklərdən özünə dəstək toplayırsan. Bax, mahiyyət budur. Və 1640-cı ildə yenidən parlament çağırılır və bu parlament demək 1640 1653-cü illərdə fəaliyyət göstərdiyi üçün ümumiyyətlə bu uzun müddətli parlament, ümumiyyətlə inqilab, dəyişikliklər bu parlamentin dövründə baş verdi. Yəni İngiltərə tarixində, ümumiyyətlə dünya tarixində önəmli bir parlament hesab olunur. Bax, bunu xüsusən yadda saxlayaq. Demək ki, parlament nə edir? İlk gələn kimi kralın demək ki, məmurlarını mühakimə edir, orada yəni deyək, həbslər həyata keçirən, xüsusən acımasızcasına fəaliyyət göstərən deyək, silahlı qüvvələri onları mühakimə edir, yəni onların haqqında məhkəmə başladılır, kralın idarə etmə qaydaları, sonra tətbiq elədiyi vergi məsələləri hamısı nəyini demək ki, onlar ləğv edilir. Daha sonra hətta məhbuslar azad edilir. Siyasi məqsədlə tutulan həbs edilən şəxslər azad edilir. Onların təqibinə də son qoyulur. Təbii ki, bu kralla parlament arasında münasibət yenidən pisləşir və beləliklə 1642-dən 1646-cı ilə qədər İngiltərədə vətəndaş müharibəsinin başlamasına səbəb olur. Yad saxlayın, vətəndaş müharibəsi kitablarımızda birinci vətəndaş müharibəsi və ikinci mərhələsi deyə adlandırılır İngiltərə tarixində. Yad da saxlayırıq ki, burada demək bir kralın tərəfdarları var, demək ki, bir də var girdəbaşlar. Demək ki, kavalerlər və girdəbaşlar və xüsusən ya da parlament tərəfdarlarının içində biz xüsusən deyəcək kimi demək ki, Oliver Cromwell, demək ki, onun fəaliyyəti nəticəsində xüsusən 1645-ci Neysbi döyüşündəki qələbələri və ümumiyyətlə 1646-cı ildə parlamentin qələbəsi ilə vətəndaş müharibəsi başa çatdı. Yəni burada ümumiyyətlə İngiltərə tarixində bir neçə fərqli bir orada hərəkat da var. Məsəl üçün levellerlər, yəni bərabərçilik istəyənlər var idi. Yəni bunlar daha çox, deyək, bu demokratik xalq hərəkatı kimi ki adlandırır. Yəni ki, bərabər haqq hüquqların verilməsini istəyir. Amma daha çox iqtisadi tələblər kimi ortaya çıxmışdı. Demək ki, daha sonra onların ümumiyyətlə, siyasi hüquqlarını istəmələri, yəni əhaliyə siyasi hüquqların verilməsi, demək ki, bu formada, yəni proseslər başlayıb davam eləməyə. Xüsusən 1648-ci ildə, yəni may-avqust aylarında, yəni 4 aylıq təxmini, ikinci vətəndaş müharibəsi zamanı deyir ki, kralın Şotlandiyanın yardımı ilə qalib gəlmək bir niyyəti var idi. Yəni Şotlandiyadan kömək istəyir. Çünki vardan gəlmişdik. Şotlandiya əsilli
sülalə idi də. Bayaq dedik ki, Stuartlar sülaləsi Şotlandiyadan gəlmişdilər. Təbii ki, bu baş tutmur və bu xəyanət dövlətə xəyanətdə ittiham edilir və 1649-cu ilin yanvarında demək ki, elə ilin ilk günlərində neyini kral edam etdi, yəni ilk aylarında kral edam edilir. Bu dünya tarixində ilk il, yəni kralın edam edilməsi və beləliklə demək ki, parlament kral hakimiyyətini, ümumiyyətlə parlamentin Lordlar Palatasını ləğv edilir və beləliklə respublika yaradılır. İngiltərə tarixində respublika 1649-1653-cü illərdə olub, yəni qısa bir dövrdür və bu fərqli bir dövrdür yəni İngiltərə tarixində. Yəni deyir ki, burada da parlamentin xüsusi fəaliyyəti var idi. Digər önəmli məsələ nədir? 1653-cü ildə isə ümumiyyətlə bu inqilabi hərəkatlarda əsas hərbi məsələlərə başlıq edən Cromwell 1653-cü ildə ümumiyyətlə respublikaya da deyək, son qoymuş olur və beləliklə özünü Lord Protector adlandırır. 1653-1658-ci illərdə İngiltərəni idarə edir. Yəni, əslində düzdür, biz İngiltərənin bu qədər siyasi tarixini öyrənməyimiz, hadisələr, şagirdlərə, abituriyentlərə çətinlik yaradır. Əslində belə baxanda çox da dəhşətli, önəmli məsələlər deyəm, bunlar il-il bilməməkdə ola bilirdi. Amma biz sırf imtihanı azlaşdığımız üçün və testlərdə sual düşdüyü üçün biz bunları nə etməliyik? Öyrənməliyik. Deyirik ki, 1658-dən isə bunun oğlu demək ki, hökümdarlar adətən öz övladlarını hakimiyyətə gətirmək istəyirlər. Bu qədimdən belədir, indidən sonra da belə davam edəcək böyük ehtimal. Demək ki, oğlunu deyir, hakimiyyətə gətirmək məsələsi var. Demək ki, 1658-dən onun oğlunu hakimiyyətə 2 illik bir dövr var. 1660-cı ilə yenidən demək ki, zadəganlar və burjuaziya Stuartlar sülaləsini yenilər, bərpa edirlər. Restavrasiya, testlərdə düşür restavrasiya, yenidən bərpa edilməsidir. Daha sonra yadda saxlayırıq ki, burada, yəni kralın yenidən yəni fəaliyyəti, xüsusən dinlə bağlı siyasəti neynəmək istəyir? İngiltərədə yenidən hakimiyyət çevrilişinə. Bu çevriliş təbii ki, silahsız və saray çevriliş formasında olduğu üçün oranlı Vilhelm hakimiyyətə gətirildi. Şanlı inqilab adlandırılır 1688-ci ildə. Demək ki, oranlı Vilhelm təbii ki, neynəmiş olur? Parlamentlə razılaşır və 1689-cu ildə hüquqlar haqqında bil qəbul edilir. Hüquqlar haqqında bilin mahiyyəti nədir? Mahiyyəti ondan ibarətdir ki, artıq İngiltərə parlamentli deyək ki, monarxiya olacaq və parlamentin fəaliyyətinə kralın heç bir təsiri olmayacaq. Bu tarix xüsusən yadda saxlayın. Demək ki, İngiltərə demokratik quruluşa, deyək ki, hakimiyyət bölgüsünə, ümumiyyətlə idarə etmədə hesab verilə olmaya 17-ci əsrdə, yəni 1689-cu illərdə artıq əldə edilir. Həmin dövrdə Azərbaycanda necə idi vəziyyət? 1689-cu illərdə Azərbaycanda Səfəvilər dövrüdür və Səfəvilərin də artıq hansı dövrdür? Yavaş-yavaş çöküşə doğru getdiyi, yəni dövrdə bilirik ki, 1694-də Şah Sultan Hüseyn gələcək. Elə ki, hakimiyyətdə Şah Süleyman, yəni Azərbaycanla müqayisə eləmək istəyirəm ki, Azərbaycanda vəziyyət necədir, onlar da vəziyyət necədir. Belə. Daha sonra 17-ci əsr bu şəkildə İngiltərə tarixində deyək ki, başa çatsın. Önəmli məsələn də artıq 18-ci yüzillikdə İngiltərə demək ki, artıq yavaş-yavaş sənaye inqilabına başlayır. Artıq toxuculuq məhsullarının dünya bazarına çıxardılması və keyfiyyətli sənaye məhsulu istehsal etməli idilər ki, dünya bazarlarında İngilis mallarının qarşısına rəqib olmasın. Və buna görə də artıq nə olur? Sənaye çevrilişi başlayır. Yəni, təbii ki, dövlət özü də maraqlı idi ki, ticarət inkişaf eləsin, iqtisadiyyatın inkişafına dövlət özü xüsusən maraqlı idi. Artıq təbii ki, nə də var idi həmin dövrdə, artıq 18-ci yüzillikdə bilirik ki, İngiltərə ilə Fransa arasında bir müharibə olub, 7 illik müharibə. 7 illik müharibənin nəticəsi nədir deyə belə bir sual verirəm, kimlər arasında olub. Təbii ki, onda yazın, qulaq asanlar. Demək ki, 18-ci əsrdə demək ki, ümumiyyətlə müharibələrdə qalibiyyət onun nüfuzunu Avropada daha da gücləndirdi və həmçinin müstəmləkə
ləğinin artmasına gətirib çıxardı. Ümumiyyətlə, İngiltərə 1707-ci il, bax bunu xüsusən bilək, yəni, demək ki, nə oldu? Şotlandiya 1801-ci ildə İrlandiyada demək, özlərinin idarə hüquqlarından məhrum edildilər və İngiltərəyə ilhaq edildilər, yəni birləşdirildilər və beləliklə, yada saxlayırıq ki, yəni artıq İngiltərə güclü bir dövlətə çevrildi. 19-cu yüzillikdə İngiltərə tarixində nələr olub? Bu haqda qısaca bir davam edəyək. 19-cu yüzillik İngiltərə deyirik ki, sənaye ölkəsidir, artıq sənayeləşmə başa çatıb. Hətta yəni deyirik ki, burada müxtəlif sahələrin təmərküzləşməsi, təmərküz, yəni tək mərkəzdə cəmləşməsi, inhisarların yaranması şəklində cərəyan edir və 19-cu əsrin birinci yarısında İngiltərə dünya emalatxanası adlanır. Yəni demək ki, dünyada istehsal olunan məhsulun çox böyük hissəsi İngiltərədə istehsal olunduğuna görə yadda saxlayırıq ki, İngiltərədə 19-cu yüzyılda 2 dənə parlament demək ki, islahatı var. Bu birinci və ikinci parlament islahatı deyə testlərdə işlənir. Birincisi 1832-ci ildə olub. Bu islahatın mahiyyəti nə idi? Parlamentdə sənaye burjuaziyasına imkan yaradıldı. Nə demək idi? Yəni, bəzi şəhərlər burjuaziyanın, kapitalizmin inkişafı ilə əhalinin sayı başlamışdı artmağa, amma onlar parlamentdə təmsil oluna bilmirdilər. Ta ki, misal üçün, 1 milyon əhali olan yerdən ta ki, 3 nəfər seçilirdi, amma köhnə, misal üçün, 200 milyon olan yerdən 12 nəfər seçilirdi. Demək ki, birinci parlament islahatında deyirik ki, sənaye burjuaziyasının nümayəndələrinə seçkilərdə daha çox yer verilməsinə gətirib çıxaracaq. İkinci parlament islahatı isə 1867-ci ildə. Demək ki, birincisi 1832, ikincisi 1867-ci ildə baş verdi. Bunun xüsusiyyəti nə idi? Deyirik ki, yəni müəyyən qədər müəyyən əmlak sənədi təbii tətbiq olundu. Kirayə ödəyən müəyyən qədər əmlakı olan kişilərə seçki hüququ verildi. Hətta kəndlilərdən də demək ki, 12 funt sterling, yəni İngiltərə pulu vahididir sterling. Demək ki, ödəyən icarədarlar da seçkilərdə iştirak hüququ əldə etdilər. 1867-ci ildə İngiltərə tarixində başqa bir hadisə də yadda qalıb. O da nədir? İlk dəfə, demək ki, Kanadaya İngiltərə ilk dominion, dominion sözünün mənasını bilmək lazımdır. Özünü idarə hüququ almış ərazi və ya da ki, ölkə deməkdir. Yadda saxlayırıq ki, 19-cu əsrin ikinci yarısında olan önəmli iki dənə hadisə bunlardır. Təbii ki, 20-ci əsrin əvvəllərində İngiltərə tarixində önəmli hadisələrdən birisi demək ki, 70 yaşdan yuxarı, təbii ki, buna ölülərə pensiya adlanır. Çünki 70 yaşdan yuxarı çox adam keçmədiyi üçün ölülərə pensiya. Ümumiyyətlə, dövlət bəzən əhalisinə pensiya vermək istəmədiyi zaman yenir, yaş həddini yuxarı qaldırır. Yəni, işləyirsən, pensiya yaşına çatanda nə olursan, ölürsən, pensiyanı ala bilmirsən. Lord George-un adı ilə bağlı idi bu islahat. Demək ki, 8 saat iş saatı, gündə 8 saat, əlilliyə görə, işsizliyə görə müavinətin verilməsi, da ki, işləyərkən əlin sınırdı, sən əlavə müavinət verilirdi, bax belə məsələlər önəmlidir, yəni 20-ci əsrin əvvəllərində. İngiltərədə yadda saxlayırıq ki, İngiltərə tarixi təbii ki, həm Fransa tarixi ilə, həm Rusiya tarixi ilə, həm Osmanlı tarixi ilə kəsişdiyi üçün mən sırf İngiltərə mövzusunda olan məsələləri vurğulayıram. İngiltərə tarixində ən önəmli məsələlərdən birisi, artıq 20-ci əsrin əvvəllərində deyəcək ki, o bloklar məsələsi, yəni hərbi bloklar, ittifaqlarda iştirakdır. Amma 19-cu əsrin sonu 1899-1902-ci illərdə İngiliz-Bur müharibəsi adlanan bir müharibə baş verir. Hal-hazırda bilirsiniz ki, Afrikada Cənubi Afrika İttifaqı, Cənubi Car adlanırdı. O vaxt Cənubi Afrika İttifaqı adlanan dominion hüququ alan ərazidir. 1910-da alıb. Hal-hazırda Afrikada inkişaf etmiş ölkə hesab olunur. Demək ki, oraya əvvəlcədən demək Avropadan köçüb gəlmişdilər, orada yerləşmişdilər, amma İngiltərə həmin ərazilərdə öz müstəmləkələrini genişlətmək, orada xüsusi qızıl yataqları olan, məsəl üçün xüsusən çaylardan belə içində toplanan qızıl ehtiyat olan yerlər olduğu üçün mübarizə gedir. Müharibə İngilislərin qalibiyyəti ilə başa çatır və bütün Cənubi Afrikanın yenilə işğalını başa çatdırırlar. Bax, bu cümləni xüsusən yadda saxlayır. 20-ci əsrin əvvəllərində nə oldu bəs? 20-ci əsrin əvvəllərində Almaniyaya qarşı artıq ittifaq yaradılması məsələsi var. Demək ki, ilk başda Fransa ilə İngiltərə yaxınlaşırlar. Yəni, ilk başda yəni, İngiltərənin bu ittifaqa qoşulması məsələsi onu qalsa, Fransa ilə Rusiya daha öncədən yaxınlaşırlar. İngiltərə ilə Fransa yaxınlaşır və
Antanta, Entente ürəkdən razıyam. Nəyə razıdırlar? Təbii ki, başqa ölkələri özləri aralarında bölməyə. Əl-Cəzair deyirik ki, Mərakeş, Əl-Cəzair Fransaya, Misir isə İngiltərənin ərazisi kimi tanıyırdılar. 1907-ci ildə isə İngiltərə ilə Rusiya arasında saziş imzalanır və beləliklə Antantanın yaranması başa çatır. Yəni 20-ci əsrin əvvəli, Birinci Dünya müharibəsinə qədər İngiltərə tarixində önəmli hissələr bulardı. Təbii ki, 19-cu əsrin, xüsusən 1837-dən sonraki dövr İngiltərə tarixində Viktoriya dövrü, yəni kraliçanın adı ilə bağlıdır. Bax, məsəl üçün, bunu xüsusən bilməliyik. İngiltərənin İspaniya ilə bağlı, İngiltərənin Hindistanla bağlı bir məsələsini demişdik 19-cu yüzyıllıqda. O nə məsələ idi? Siz onu bir mənə deyin, biz Fransa ilə davam edəyək. Növbəti dərslərimizə təbii ki, Birinci Dünya müharibəsindən davam edəcəyik. İngiltərəni. Fransada nə olur bəs? Fransada vəziyyət necə? Gedək Fransaya. 16-cı əsrdə deyirik ki, artıq Fransa daxil çəkişmələrə son qoyulmuşdu. Mərkəzləşmiş dövlət kimi daxil olmuşdu. Çünki biz artıq deyirik, 15-ci yüzyıllıqda mərkəzləşmə başa çatmışdı. Bu haqda danışmışdıq biz. Xüsusən hansı müharibədən sonra? Yüzillik müharibədən sonra orada demişdi ki, Ludovik ilə İgid Karl arasında mübarizə gedirdi. Təbii ki, bunları əgər xatırlamırsınızsa, yaxşı olar ki, kitabdan həmin hissələri açın, tapın, yəni gözünüzlə həmin hissələri görsəz daha faydalı olar. Yəni bu danışdığımız mövzular nədir? Ümumi bir təkrardır. Sizə bu hissələri xüsusən diqqət edin mənasında biz dərs keçirik də. Demək ki, İngiltərə, Fransa feodal aqrar ölkəsidir. Yəni kənd təsərrüfatında feodal qaydaları saxlanılmaqdaydı. Ümumiyyətlə, bu daha çox kətan istehsal edilirdi. İngiltərədə yun istehsalına görə öndə idisə, bu da kətan istehsalına görə öndə idilər. 16-cı əsrin demək ki, birinci yarısında monarxiya, yəni mütləq monarxiyanın formalaşması. Mütləq monarxiya nə demişdik? Yəni, kralın tək başına hakimiyyəti idi. Və burada Burbonlar sülaləsinin nümayəndəsi var, 4-cü Henrik. Biz ümumiyyətlə, indi qədər hansı Henrikləri keçmişik? Birinci Henrik'i keçmişik. O harada yadımıza gəlir, birinci Henrik. Almanya'daydı. Daha sonra ikinci Henrik'i keçmişik. Dördüncü Henrik'i Fransa'da eşitdik. Yedinci Henrik ve səkkizinci Henrik'ləri eşitmişik. Yəni, Henrik'lər çoxdur təbii ki. Amma hamısına ait xüsusən testlərdə də işlənir. Hansı Henrik haradadır və neyniyib deyə yadda saxlayaq. Deyirik ki, 14-cü Ludovik, xüsusən yadda saxlayaq, 14-cü Ludovikin dövrü qızıl əsr hesab olunur. Yəni, mütləqiyyət monarxiyasının qızıl əsri. Deyir ki, onun dövründə də merkantalist siyasət. Merkantalist merchant sözündəndir, yəni o sözün kökü. Ticarətə xüsusi diqqət edilməsi, proteksionist siyasət nəticəsində tacirlərin, ticarətin qorunması mahiyyətindədir. Demək ki, burada xüsusi yada saxlayırıq ki, ölkənin iqtisadiyyatının inkişafı üçün dövlət maraqlıydı. Amma aparılan müharibələr, deyinirdi, ölkənin iqtisadiyyatına mənfi ziyan zərbə verirdi, yəni zərbə vururdu, mənfi təsir edirdi. Xüsusən burada deyirik ki, inhisarların yaranması, ağır vergilər, sex qaydaları, ümumiyyətlə, silki deyək, vergi sistemi, silki vergi sistemi nə deməkdir? Yəni, zadəganlarla dindarlar vermir, aşağı təbəqə ancaq vergi verir. Təbii ki, bunlar əhalinin narazılığına səbəb olurdu. Bu əhalidə formalaşan narazılığı da fransız maarifçiləri deyək, öz əsərlərində, öz dünya görüşlərini, öz əsərlərindən yenidə insanlara çatdırırlar. Fransızların maarifçilik dövrü var, xüsusən 18-ci əsrin tarix, 18-ci əsr dünya tarixində fransız maarifçiləri kimi düşüb. Xüsusən Voltaire, Montesquieu, Jean-Jacques Rousseau, sonra Diderot'u bunlar xüsusən bilmək lazımdır. Bunlar ümumiyyətlə idarəçilik necə olmalıdır, hakimiyyət bölgüsü necə olmalıdır, ən yaxşı idarə forması hansıdır şəklində fikirlərini ortaya qoyublar. Gəldik 16-cı Ludovika. Bir var 14-cü Ludovik, bir də var 16-cı Ludovik. 16-cı Ludovikin dövründə o yeni vergi sisteminə dəyişiklik etmək istəyir, yenidən vergilərin artırılması məsələləsinə gündəmə gətirir. Bax, bunu yadda saxlayaq. Ona görə də təbii ki, 1789-cu ildə baş ştatları yenidən yenilər, ştatların çağırılması var və 1789 baş ştatların çağırılması həmçinin nə hesab olunur? Fransada inqilabi hərəkatının başlanması hesab olunur. Orada 3-cü silik təbii ki, təslim olmayacağını, tabi olmayacağını, özlərini hətta müəssislər məclisi, yəni konstitusiya qəbul edəcək bir orqan kimi tətbiq özləri ilə tanıtmaları və
İyul ayının 14-də silahlı üsyan qaldırırlar, Bastilya qalasını ələ keçirirlər və beləliklə inqilabi dövr, yəni inqilabi dəyişikliklər dövrü başlayır. 1789-dan başlayır 1794-cü ilə qədər. Bu dövrdə önəmli hadisələr nədir? Təbii ki, Fransada inqilabi hərəkatın başlanması, krala qarşı narazılıq Avropa ölkələrinə narahat idi. Onlar hətta Fransa üzərinə, xüsusən Avstriyanın, Prusiyanın demək ki, hücumları var. Təbii ki, bu müharibələr uzun bir müddət davam edir, amma Fransız xalqının mübarizəsi, əzmi o xarici hücumcularında qarşısını almağa, onlara kömək edir, yəni alması ilə nəticələnir, belə deyək. Nə hadisə baş verir? Bu da önəmli hadisələrdən birisi təbii ki, 1793-cü il hansı aya gəldik? Yanvar ayına. Yanvar ayında nə olmuşdu İngiltərədə? Elə bir sanki yanvar ayı çatanda elə bir dənə kralın başını kəsək də, təbii kral edam edilir. Çünki nə üçün? Kralın xaricdə yəni ümumiyyətlə kralın yəni şeydə, yəni öz ölkəsinə qarşı mübarizə aparması kimi yəni addım atması kimi qələmə verildi və o edam edildi. Təbii ki, bu dünya ölkələr tərəfindən, yəni həmin dövr monarxlar tərəfindən heç də yaxşı qarşılanmadı. Bu xüsusən bu dövr qəbuldan çıxarılıb. Məsəl üçün hansı Girondistlər gəldi, Yakobincilər getdi, nə bilməyin o. Yadda saxlayırsınız ki, yəni Girondistlər, ümumiyyətlə Yakobincilər Fransada deyək hakimiyyətdə təmsil olunan, parlamentdə təmsil olunan və hakimiyyəti idarə edən, yəni qrupların adı ilə adlanan dövr adlanır. Xüsusən yada saxlayırıq ki, burada demək ki, 1794-cü ildə Yakobincilərin hakimiyyətinin devrilməsi var. Bu adın Termidor çevrilişi deyək. Bunu iyul ayının demək ki, 27-sində olmuşdu Termidor çevrilişi. Bunlar biraz təbii yadda saxlamaq çətin olur. Amma yəni bunu deyim keçək və 1795-ci ildə Fransanın konstitusiyası qəbul edilir yenidən. Ümumiyyətlə Fransada çox konstitusiya qəbul edilir. Və direktoriya dövrü var. Direktoriya dövrü 1795-dən 1799-a qədər davam edib. Sonra nə olub? Bəs sonra təbii ki, yad saxlayıb 1799-dan Napolyonun fəaliyyətindən danışır və Napolyon xüsusən testlərdə çox işlənir. Gələk Napolyondan danışaq. Demək 20-ci əsrin əvvəllərindən artıq demək konsulluq dövrü var idi, dövrüydü. O 3 dənə konsulun içində ən güclüsü Napolyon hesab olunurdu. Yəni səlahiyyət baxımından və onun demək ki 1804-cü ildə birinci Napolyon adıyla özünü imperator etməsi və Fransanın birinci imperiya dövrü başlayır. Yəni 1804-cü ildən imperiya dövrü başlayır. Təbii ki, Napolyon əsas hədəfi Avropada güclü dövlət olmaq idi və Avropada güclü dövlət olmaq üçün əsas rəqib kimi məğlub eləmək lazım idi İngiltərə. İngiltərəyə qarşı koalisiya ittifak təşkil edilməsi məsələsi var. Amma bu biraz fərqli olur. Demək, birinci Napolyona qarşı təbii ki, Avropa ölkələri birlik təşkil edirlər. İngiltərəyə qarşı isə Napolyon Avropa ölkələrini başlayır bir-bir deyək sıradan çıxartmağa, yəni onları məğlub edib kontinental blokada. Bir də sual ola bilər ki, kontinental blokadanı hansı ölkə, Fransa, hansı ölkəyə, yəni İngiltərəyə tətbiq eləyib? Burada bir neçə məsələ var. Bunlardan birisi 1805-ci il Austerlis döyüşüdür. Bu döyüşdə demək ki, Fransa, yəni Napolyon, Avstriya və Rus ordusunu məğlub eləyir. Bunu xüsusən yadda saxlayaq. 1806-cı ildə, 1805-də hətta Viyana'da tutulur. Onlar kontinental blokadaya daxil olur, yəni Avstriya. 1806-cı ildə isə nə olur? Prusiya ordusu məğlub edilir. Prusiya da bu şeyə qatılmalı olur deyə kontinental blokadaya və Müqəddəs Roma İmperiyasının süqutudur. Müqəddəs Roma İmperiyası nə zaman yaranmış deyə belə bir sual verirəm. 1807-ci ildə isə Rusiya ilə bağlanan Tilsit sülhünə əsasən Rusiyada Fransanın Avropadakı işğallarını tanıdı və İngiltərəyə qarşı kontinental, yəni qitənin blokadası. Yəni İngiltərədən məhsul almayacağıq, İngiltərə ilə əlaqə saxlamayacağıq. Təbii ki, İngiltərədən də məhsul almasa, ticarət əlaqələri zəifləsə, İngiltərənin zəifləməsinə gətirib çıxaracaqdı. Çünki İngiltərə ilə müharibə eləmişdi, Trafalqar döyüşü olmuşdu və Trafalqar döyüşündə Fransa məğlub olmuşdu. Admiral Nelson. İngiltərə tarixində Admiral Nelson o xüsusi öyrənilir, yadda saxlayın. Admiral Nelsonla Napoleon əvvəl də döyüşmüşdü, təbii ki, Misir yaxınlığında. Orada da Nelson qalib gəlmişdi. Gəldik 1812-ci ilə Borodino döyüşü var. Borodino döyüşündə yaxşı olar ki, bir belgeselə baxın o
onu anlatan belgeseller çoxdur. Napolyon Rusiyaya hücuma başlayır, Baron döyüşünə böyük itki verir, soyuq, Rus ordusunun açıq müharibəyə girməməsi, partizan hərəkatı, yəni hissə isə döyüşməsi və zaman keçdikcə Napolyon ordusunun məğlubiyyətinin deyək, əsası olmuş oldu bütün bunlar. 1813-cü ildə Xalqlar döyüşü Leipzig yaxınlığında bu döyüşdə Napolyon ordusunun məğlub edilməsi və artıq deyək ki, Napolyonun Elba adasına sürgün edilməsi nəticələndi. 1814-1815-ci ildə Viyana Kongresi çağırıldı. Viyana Kongresini çağırmaqda məqsəd nə idi? Ümumiyyətlə, Fransanın işğal etdiyi, Fransanın işğal etdiyi əraziləri bölmək, yəni Avropadakı xəritəni yenidən nəzərə almaq, yəni kimə nə söyləyəcək. Təbii ki, Napolyonu Elbaya göndərdikdən sonra yenidən hansı sularının, Burbonlar sularəsi burada bərpa edildi. Daha önəmli məsələlərdən birisi burada 1815-ci ildə demək ki, burada müqəddəs ittifaqın yaradılmasıdır. Müqəddəs ittifaq deyir ki, 1-ci Aleksandrın demək ki, təklifi ilə yaradıldı. O deyir ki, ümumiyyətlə Avropadakı bütün milli azadlıq hərəkatlarına və Osmanlıya qarşı yönəlməli idi. Bax, bu testlərdə sual düşür müqəddəs ittifaqın yaradılmasındakı məqsəd nə idi? Napolyon əsrdə əsirlikdən qaçması və onun yeni bir, deyək ki, 1000 günlük dövrü və 1815-ci ildə Waterloo döyüşünə məğlub edilib müqəddəs Yelena adasına göndərilməsi ilə, sürgün edilməsi ilə nəticələndi. Niyə onu öldürmədilər? Çünki imperator və ya da kral olduğu üçün ya da kralları öldürmək yaxşı hesab olunmur. Sürgünə göndərdilər, orada ölsün deyə. Digər şahidlərin qarışdırdığı bir şəxs var, o da kimdir? Louis Napoleon, yəni 3-cü Napoleon, o 2-ci imperiyanı quran şəxsdir. Təbii ki, 3-cü Napoleon məşhur 1848-ci il inqilabı var. O 1848-dən 1852-ci ilə qədərki dövrdə də qısa bir respublika dövrü deyək olub. 1852-ci ildə isə hakimiyyət çevriliş elədi və o 2-ci imperiyanın yaranması ilə nəticələndi. Təbii ki, o vaxtda Fransanın əsas məsələlərindən birisi Prusiyaya qarşı mübarizə idi. Prusiya dediyimizdə Şimal Alman torpaqları nəzərdə tuturuq və onlar arasında olan döyüşlərdən birisi 1870-ci il demək ki, Sedan fəlakəti, daha sonra Metz qalasında olan mühasirəyə düşməsi məsələsidir. 1871-ci ildə çox fərqli bir hadisə baş verir. Nə idi bu? Versal sarayında, yəni Fransanın mərkəzində, Versal sarayında başqa bir dövlətin birləşməsi, yaranması elan edildi. Yəni Almanya yaradıldı 1871-ci ildə. Demək ki, Almanya Versal sarayında yaradıldı və Fransa 5 milyard frank. Frank ümumiyyətlə Fransada pul vahidi idi uzun bir müddət. Fransada pul vahidi kimi istifadə edilib. Yadda saxlayıq, bu təbii ki, Almaniyanın yüksəlişi Fransanın isə deyək, iqtisadiyyatına böyük zərbə vurdu. 19-cu əsrin ikinci yarısı da bu ilə yadda qaldı. Birinci yarısı 1-ci Napolyon, ikinci yarısı 3-cü Napolyon, 70-ci illərdə Fransanın Almaniyaya məğlub olması. Ya bəs 20-ci əsrin əvvəllərinə doğru bu da vəziyyət necədir? 20-ci əsrin əvvəllərinə doğru demişdik ki, Napolyon İngiltərə ilə bunların yaxınlaşması, 1904 Antanta məsələsi, ümumiyyətlə Almaniyaya qarşı kimi yadda qalıb. Ümumiyyətlə yadda saxlayır ki, Fransanın xarici siyasətində Almaniyaya qarşı mübarizə revanşizm, yəni revanşını almaq. Nəyin revanşını almaq? Yəni Versala gəlib orada başqa bir dövlətin yaranmasını elan edilməsi Fransa üçün ayıb idi. Təbii ki, 1870-ci ildəki məğlubiyyət daha böyük ayıb idi. Çünki hökum, yəni mühasirəyə düşmüşdülər hökumdarla birlikdə, hər birisi, hamısı birlikdə. Bunu yadda saxlayaq. Orada daha sonra belə bir məsələ var. Clemenceau'nun demək ki, möhkəm hakimiyyət siyasəti, ümumiyyətlə o iri kapitalizm, kapitalın hakimiyyətini, iri kapitalın imtiyazlarını məhdudlaşdırıb ölkədə dövlətin, hakimiyyətin güclənməsinin tərəfdarı olub. Clemenceau haqqında bu qədər. Gəldik ki, çox maraqlı bir mövzuya, Almaniyaya. Almaniya haqqında biz hansı mövzularda danışmışıq? Almaniyanın bir yaranması 843-də danışmışıq. Bir də ki, hal-hazırda gəlib çatırıq, artıq Almaniyanın birləşdirilməsi 19-cu əsrin əvvəlləri. Xüsusən yadda saxlayaq ki, 19-cu əsrin əvvəllərində Almaniya dağınıq haldadır. Ərazisi deyək, iki dənə hissələrdə, Prusiya və Avstriya. Və Prusiya ilə Avstriya arasında mübarizə getməsi, burada çoxlu xırda deyək, dövlətlərin olması ölkənin zəifləməsi, birləşməsinə maneə olurdu.
Yani 19. əsrin əvvəllərində Almanya dağınık haldaydı. Burada bir neçə söz var olarak Hüseyin mesela Grass Bauerler, varlı kentler, Gross, Almanca büyük deməkdir. Ve iri mülkədarlar, Junkerler var idi. Bunlar demek ki, torba sahibləri ümumiyyətlə olması, bu torba sahibinin olması kapitalizmin inkişafına mənfi təsir edirdi. 11. sınıf kitabında var xüsusən, ya da mesela da profesorlar parlamenti diye böyle bir ifade var. Tabii ki heç olmasa 9. sınıf səviyyəsini de bilmek lazımdır. 11. sınıftaki materiallar da bunun üstüne gelmek lazım ki, öğrenmek ya da yadda saxlamaq rahat olsun. 1848-ci ildə deyir ki, inqilab başlayır. Təbii ki, bu inqilab Fransada başlayan inqilabın yayılması idi. Məşhur Dərviş Məstəli Şah da deyir ki, Müsyo Jordan məsələsidir ki, bu inqilab dünya Avropanın digər ölkələrinə də yayılar. Yəni həmin ki, inqilabdan söhbət gedir. Bu demək ki, Almaniyada başlayan inqilabın əsas tələbi nə idi? Sual düşə bilər. Vahid milli dövlət yaranması və feodal qaydalarının ləğv edilməsi idi. Bunu xüsusən yadda saxlayaq. Təbii ki, 4-cü Friedrich Wilhelm Milli Məclisə seçki keçirməyə məcbur oldu və Milli Məclis konstitusiya hazırlamalı idi. O demişdi ki, hemen ki, profesorların çox olduğuna göre bu profesorlar parlamentdə adlandırılır. Daha sonra burada önemli məsələlərdən birisi, demek ki, Ümum Alman Parlamentinin konstitusiyası üçün mübarizə var 1849-cu ildə və deyir ki, ümumiyyətlə bu inqilab qarşısına qoyulan bir çox məsələni yerinə yetirə bilməsə də Prusiya üçün konstitusiya qəbul edilməklə nəticələndi. Gəldik əsas məsələyə. Əsas məsələ isə budur. Deyir ki, sənaye çevrilişi, kapitalizmin inkişafı və xüsusən də 1862-ci ildən demək ki, 1-ci Wilhelm Prusiya kralı idi. Otto von Bismarck həm hərb tarixində, həm siyasi tarixində çox önəmli bir şəxs hesab olunur. Nə ilə önəmli şəxs hesab olunur? Demək ki, nə ilə hesab olunur? Çünki nə ilə hesab olunur? Çünki onun diplomatiya, ümumiyyətlə Almaniyanın gələcəyi ilə bağlı, daha sonra ümumiyyətlə hansı siyasətdən istifadə edilməsi üçün onun deyir ki, biz Almaniyanın birləşdirilməsini dəmir və qanla həyata keçirməliyik. Yəni necə lazım gəlirsə, bu lazım sözündən heç xoşum gəlmir, bu lazım bir türlü gəlib çıxmır. Yəni ki, bizə Almaniyanın birləşdirəcəyik deyir. Bu da bir neçə 1866-cı il Sadova döyüşüdür, Avstriyanın məğlub edilməsidir. Ümumiyyətlə 1867-ci ildə deyirik ki, Alman, Şimali Alman İttifaqı, bir yadda var, sağlam bir var, Alman İttifaqı, Alman İttifaqı Viyana Kongresinin, Viyana Konferansının nəticəsində yaranmışdı. Demək ki, bu 19-cu əsrin ikinci yarısında yaranırsa Şimali Alman İttifaqıdır. Daha sonra onun konstitusiyası da qəbul ediləcək və yadda saxlayırıq ki, bu mübarizə xüsusən 1870-ci Fransanın da məğlub edilməsi ilə 1871-ci də Almaniya birləşdiriləcək. Və Almaniya birləşdirdikdən sonra təbii ki, güclü bir dövlət, mərkəzi güclü dövlət yaranmışdı. Amma bunun nəyi yox idi? Müstəmləkələri yox idi. Müstəmləkə olunda mübarizəsi Birinci Dünya müharibəsinə səbəb olacaq. Yadda saxlayırıq ki, Almaniya demək ki, Avstriya ilə daha sonra İtaliya ilə yaxınlaşacaq və Üçlər İttifaqı 1882-ci ildə Üçlər İttifaqı yaranacaq. Bu ittifaqın da əsas məqsəd nə idi? Yəni yeni müstəmləkələr ələ keçirmək və daha sonra da Birinci Dünya müharibəsinin sanki başlanmasına gətirib çıxarır bu hadisələr hamısı. Yadda saxlayırıq ki, Almaniya 20-ci əsrin əvvəllərində sənaye məhsuluna görə, yəni ABŞ-dan sonra ikinci ölkə idi, iqtisadiyyatı çox sürətli inkişaf edirdi. Əsas üsul var idi, dinc üsulu, yəni məsəl üçün Berlin-Bağdad dəmir yolu, yəni iqtisadiyyatla, mədəniyyətlə, maariflə təsir etmək və həmçinin təbii ki, Schlieffen planı tipli mübarizə aparaq, silahlı mübarizə, yəni açıq, aşkar, müharibə üsul diye iki üsuldan istifadə edirlər. Bax, bu da testlərdə sizə sual düşə bilər. Şovinist siyasət, şovinist əhval-ruhiyyə bu da oydu ki, yəni ki, Alman xalqı, Alman milləti zəruri ərazi ehtiyacımız var idi deyirdilər, bizim ərazimiz
azdır. Həyat ərazimizi genişləndirməliyik. Bu şəkildə ideologiyalarla əhalisini müharibələrə hazırlayırdı. Təbii ki, bu dünyada böyük itkilərlə, böyük deyək, insan itkisinə, fəlakətinə baş verəcək müharibəyə, birinci müharibəsinə, böyük müharibəyə o dövr üçün gətirib çıxaracaq. Nələrdən danışdıq? İngiltərənin 16-cı yüzilliyindən başladıq ta 20-ci əsrin əvvəllərinə qədər, eyni şəkildə Fransanı və Almanya'nın 19-cu əsrin 1-ci, 2-ci yarısı və 20-ci əsrin əvvəllərindən danışdıq. Ümid edirəm ki, faydalı oldu. Növbəti. Artıq biz bu dərslə 10-cu sinifi bitirmişik. 11-ci siniflə 9-cu sinifin materialına başlamışıq. Buradan davam edəcəyik. Yəni İngiltərə, Fransa üçün. Təbii ki, qalıb orada bizdə Osmanlı, ABŞ və Rusiya mövzusu. Ona növbəti dərsimizdə keçərik. Sağ olun dinlədiyiniz üçün.